Quba rayon mərkəzi xəstəxanasında ilk dəfə çana sınığının açıq reduksiyası əməliyyatı icra olunub. Regionlarda əhalinin tibbi xidmətə əl çatanlığının təmin edilməsi, göstərilən ixtisaslaşdırılmış tibbi xidmətin təkmilləşdirilməsi və keyfiyyətinin yaxşılaşdırılması istiqamətində təbib tərəfindən işlər davam etdirilir. Ötən ilin sonlarında Quba rayon mərkəzi xəstəxanasının nəzdində yaradılan regional travmatoloji mərkəzdə 3 çana əməliyyatının icrasına başlanılıb. İlk dəfə 42 yaşlı pasiyent üzərində həyata keçirilən əməliyyat 3 çana cərrahı Vəlican Abbasov, rekonstruktiv plastik cərrah Tərlan Hacı və həkim reanimatoloq anesteziyoloq Paşa Məmmədovun iştirakı ilə icra olunub. 3 saata yaxın davam edən əməliyyat uğurla başa çatıb və xəstənin hazırki vəziyyəti qənaətbəxş qiymətləndirilir. Məlumat üçün bildirək ki, yeni yaradılan regional travmatoloji mərkəzdə region üzrə Quba, Xaçmaz, Qusar, Şabran və Siyəzən rayonlarının əhalisinə ixtisaslaşdırılmış tibbi xidmət, o cümlədən müvafiq profil üzrə mürəkkəb klinik hallar zamanı konsultativ diaqnostik yardım göstərilir.